Sıra Kerem kent sakiniyim. Şabalov Kamil Hacı Rızaoğlu. Yəqin ki səs eşidildi, təkrar edirəm. Sıra Kerem kent sakini, Astara rayonu Sıra Kerem kent sakiniyim. Deməli, hörmətli insanlar, xahiş edirəm bu acınacaqlı həyatınızla diqqətlə tanış olun. Bizim 2 yaşında qüsurlu uşaqlarımız məmurların məsuliyyətsizliyi səviyyəsində yəni əmələ gəlib eşitmə qüsurlu olub. Bunu ölkə rəhbəri bilib, köməkliyi eləyib, sağ olsun Allah canlarımıza dəymişsin. Amma 6 ay, 7 aydır, 8 aydır ki, Elm və Təhsil Nazirinin birinci müavini İdris Səyivin başçısı oğlu, 3 nömrəli Respublika Xüsusi İnternat Məktəbinin direktoru Tahir Əkbərov bizim uşaqlarımıza olmayanlar zülümlərdən edilir, bizim özümüzə sui-qəslər hazırlayır. Yəni, düşündüyümüz o eləyə bilər, çünki başqa bir adam bizim fikrimizə gəlmir və bu barədə biz Azərbaycan Respublikasının baş prokurorluğuna, bütün aidiyyəti qurumlara şikayət eləmişik. Bütün maneələri aşıb daşır. Buna heç kəs cəza verə bilmir. Və mən də bunun tam dövlətin əmlakının mənimsəməsi ilə bağlı video əldə etdim. Uşaqların yeməyini mənimsəyərkən çəkib paylaşmışam da kanallarda. Eyni zamanda Azərbaycan Respublikasının baş prokuroru cənab Kamran Əliyevin özü ilə görüşmüşəm və İstintaqa Nəzarət İdarəsindən belə İstintaqa Nəzarət İdarəsindən belə mesaj gəlib ki, yəni Azərbaycan Respublikasının baş prokurorluğu yanında İstintaqa Nəzarət İdarəsi işi nəzarətə götürüb, amma işi nəzarətə götürmüş halda belə yenə də bu adam cinayətə cəlb olunmayıb, hələ də işlədi və bizim uşaqlarımızın həyatında təhlükəyə atıb. Dəfələrlə də biz çıxış eləmişik bu uşağı ikinci mərtəbəyə qaldırarkən, uşağın əl qolunu əzib ikinci mərtəbəyə qaldırıb. Bu barədə mənim əlimdə... Necə ikinci mərtəbəyə qaldırıb? İkinci mərtəbəyə qaldırarkən uşağın sürüyə-sürüyə aparıb və bu barədə bizim əlimizdə sübut olmadığı üçün və orada da video kamera olmadığı üçün sərbəst qaldı bu adam. İndi isə fakt, hörmətli insanlar, bu adamın faktiki olaraq mən sizə göstərəcəyim indi bunun fakt burada mənimsəmə ilə bağlı yəni videosu var. Xahiş edirəm, yaxından çəkin bu videonu. Onun səsi də düşməlidir. Əsas səsdir. Çünki TAES MMC şirkətin əməkdaşı deyir ki, bu yeməyi mən direktora aparıram. Həmin məktəbə özəl bir şirkət yemək verir, hə? Bəli. Siz deyirsiniz ki... Yəni, üzr istəyirəm, bunu dinləmək lazımdır. Xanım özür dilək. Amma səsdən işləmir burada bu saat hal-hazırda. Bu yemək kimi işləmir, boş yox. Buyurun, davam edin. Siz davam edin. Bir dənə siz deyirsiniz ki, bizə sui-qəst hazırlanır. Bəli, bəli. Necə sui-qəst ola bilər? Bu uşağa məktəbdə zəhər vermişdilər, bilmirəm, dərman vermişdilər. Mən 103 xidmətə zəng eləmişəm. Bu da yuxu filmi Facebookumda canlı çəkmişəm. Hissə-hissə hamısını qoymuşam orada, yerləşdirmişəm. Adam skorada gəldi, tapşırıqla işlədi. Necə ki, indi prokurorluq tapşırıqla işləmir. Gəldi bizi 8 saat fırlatdı şəhərdə. 8 saatı da ona görə fırladıbmış. Biz həkim deyilik də, həkimlərdən sonra öyrəndik. Yəni, qanda olan hər hansısa maddə tapılmasın. Və bu da bizdə faktdır. Bu da olunan bir işdir. Biz də indi cənab prezidentin özünə də yazmışıq, hər yerə yazmışıq. Buna çarə yoxdur, ya çatmır cənab prezidentə, bilmirəm. Biz də götürüb səhvliyə məktub yazmışıq. Bir ay deyil, tezdir, amma yazmışıq məktubları. Eyni zamanda İngiliz dilində də. Gəlmişik indi Amerika səfirliyindən də bizə bir dəstək olunsun. Bunu ya cənab prezidentin özünə tapşır, yəni çatdırsınlar, ya da ki özləri bu ailəni xilas eləsinlər. Başqa çarə qalmır. Sizin bu 4 uşağınız 4-ü də həmin internet məktəbi? Yox, yox, ikisi eşitmə qüsurludur. Başdan demişəm ki, bunlar da həkimlərin... O qızlar da eşitmə qüsurludur. Bir qız, bir oğlan. İkisi sağlamdır. İkisi sağlamdır. Şabanova Səbinə, Şabanov Salih xəstədir. Şabanov Erdoğan. Şabanova Dəryanur sağlamdır. Yəni dediyim kimi, bunlar bilmirəm nə istəyirlər mənim şirin canımdan, niyə belə ki eləyirlər, mən başa düşürəm.
Mən özüm, bəli, reklam çıxmasın, şeir yazanam. Tənqidi şeirlərim də var, müsbət şeirlərim də var, prezidentə tərif şeirlərim də var, mən heç kəs yəni danmıram. Amma mən bilmirəm bu məmurlar məndən nə istəyir. Yəni, bütöv günlər belənki streslə yaşaya bilmirəm mən. Yəni, məni niyə belə stresə salırlar bunlar? İndi siz səfirliyə girmək istəyirsiniz? Bəli, bəli, səfirliyə yaxınlaşıb məktubunun barəsində cavab almaq istəyirik ki, biz yəni qanuni şəkildə dövlətin poçtundan biz məktub göndərmişik və o məktub əsnasında cavab istəyirik ki, bizə nə kimi kömək edə bilər və yaxud eləyiblər. Və bu barədə biz məlumat alıb, ya bizi qəbul edərlər, ya da ki, təzədən bu namərlərin əlinə ixtiyarına verəcəklər. Yəni, biz istəyirik ki, dövlət rəhbəri də buna bir təpki göstərsin. Məktublar niyə ona çatmır? Çatırsa niyə icra olunmur? Bütün bunları nəzərə alsınlar. Mən düşmən deyiləm. Mən də Azərbaycan vətəndaşıyam. Mən uşaqlarıma qarşı, mənə qarşı sui-qəslər və ya hədə-qorxular niyə olunmalıdır? Sizin kim hədə-qorxu gəlir? Təbii ki, məmurlar. Təbii ki, məmurlar hədə-qorxu gəlir. Burada heç kəs, heç bir vətəndaşla mənim intriqəm yoxdur. Heç kimin də mənlə yoxdur. Məmurlara yaxınlaşırsan, elə bil ki, onlar özünü iki qat yüksək tuturlar. Bəlkə də cənab prezidentin bundan xəbəri yoxdur. Qəsdən məlumat verirlər ki, hər şey yaxşıdır. Amma fakt yaxşı deyil. Bizim rəhbərimiz buna bir son qoysun. Nə bilim, miting eləmək, özü rəhbərdir, miting eləyə bilmirsə, xahiş edirəm, bir xalq məhkəməsi qursun. Kimdə nə sübut varsa, hansı məmurda, məmura qarşı nə sübut varsa video ilə göstərsinlər, cənab prezidentə görsün, onları cəzalandırsın. Yəni, faktiki olaraq elə bir vəziyyətə salıblar bizi ki, biz stresdəyik. Bu dəqiqə biz bilmirik ki, nəyiniyə? Ondan təpki, bundan təpki, uşağa qarşı sui-qəslər, bizə qarşı sui-qəslər. Bu məmurlar bir dəfəli ki, əl çəksinlər bu ailədən. Yəni, çəkə bilmirlərsə, icazə versinlər, biz çıxaq ölkədən. Yəni, başqa çarə, mən başqa heç nə deyə bilmirəm. Ona görə xahiş edirəm ki, biz məktub yazmışıq, heç kəsə də maneçilik törətmirik. Biz gəlmişik uşaqla... Zəhmət olmasa yolu kəsmək. Baş, onu da yaxınlaşmalıyam bura, məktubun cavabını öyrənməliyəm. Yəni, qayıdım. Keçin o tərəfə. Durun burada. Hə. Yol... Durun burada, burada... Biz də məlumat alıb, yaxınlaşaq. Keçin. Yox, biz yaxınlaşacaq indi. Keçin, burada durma. Keçin. Yaxın, belənci durun. Yol deyil bura. Bura bircə qırağdır. Nə çəkimi çəksin? Sən nə çəksin? Biz sən çəkirəm, sən kimsən? Yox, burada biz mədəni olaraq söhbət edirik. Bizim uşaqlarımıza qarşı sui-qəslər olur. Sən sən şərəfsiz. Qanun tələbimizə tabi olun. Zahmət olmasa kənara gəlmək. Kənarda yox, qarantı olmuyor. Güc eləmir. Uşaqlara güc eləmir. Uşaqlara güc eləmir. Uşaqlara güc eləmir. Uşaqlara güc eləmir. Bir dəqiqə mərz edirəm bunu. Yenə biz məmurlardan şikayətçiyik. Bunlar deyirlər ki... Bizim problemimiz artıq baş prokurorluqdadır. Biz məmurdan şikayətçiyik. Siz elə edirsiniz ki, biz daha yuxarıdan bunun tapşırığının gəldiyiniz burada söyləyək. Biz burada yenə də deyirik ki, nazir müavininin başçısı oğlundan şikayətçiyik. Nazir müavininin başçısı oğlu İdris Səyevin başçısı oğlu Tahir Əkbərovdan şikayətçiyik. Siz niyə bildirdiniz? Və iş də baş prokurorluqda olduğu üçün sizin ixtiyarınızdan çıxıb. Biz baş prokurorluğun, biz baş prokurorluğun belədir. Özümüzü baş prokurorluğun, yəni Əzqədir. Bura Amerika səfiridir. Bəli, bəli. Amerika səfirliyinə biz məktub yazmışıq. Və o məktubu öyrənməsi üçün Nədir probleminiz, nədən nədən? Problem, qardaş, Tahir Əkbərov, İdris Səyevin başçısı oğlu. Mənim uşağıma qarşı sui-qəsləri hazırlayır. Mənim uşaqlarımı incitmişdi və indi də bu sübut olmadı. Düzdür, prokuror bunu buraxdı. İndi, qardaş, sübut olundu ki, mənimsəmə var da burada, mən çəkmişəm. Uşaqların yeməyini yeyir. Və baş prokurorun da, qurban sizə, baş prokurorun da İstintaqa Nəzarət İdarəsindədir bu iş. Yaxşı. Baş prokurorun İstintaqa Nəzarət İdarəsindədirsə bu iş, niyə bu əməkdaş indiyə qədər məsuliyyətə cəlb olunur? Yaxşı, tutmasınlar, bunu, mən qərəzli deyiləm.
Bu işte diye kardeş. Bu necə işdir? Təkrar yenə müraciət edin də. Kardeş ben baş prokurordan görürəm. Baxın sizə təkrar yenə müraciət edin. Ay 8 aydır qurban sizə. 8 aydır. 8 aydır qurban sizə. Yox belə olmaz. Yəni biz də bu qanunu bilirik. Adam vəzifəsinə kənarlaşdırmaq, əslində qanun verir. Kardeş məhkəməyə qədər də bunu müvəqqəti də olsa. Bax bir dəqiqə indi Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyinin birinci müavini İdris İsayev. Onun başçısı oğlu. 3 nömrəli respublika internat məktəbinin direktoru Tahir Əkbərovdandır. Siz niyə belənçi aqressiv belə yaxınlaşdınız? Yox, heç kim aqressiv deyil. Sizin müraciətinizin nəticəsini gözləyirəm. Sizin nəticəsini gözləyirəm. Yox, üzr istəyirəm. Nəticəni mən gözləməliyəm necə? O adam əgər işdən çıxsaydı, işdən onun müvəqqəti də uzaqlaşdırılsaydı, mən bunu gözləməliydim. Mən bura gəlsəydim. Sizin müraciətinizə bizə tapşırıldı. Biz sizin müraciətinizi araşdıracaq, onlara məlumat verəcək. Ola bizlə yaxınlaşasınız. Qardaş, mən evə gedəcəyəm. Mən yaxınlaşacağam, heç kəsə də problem yaratmıram. Uşaqlar da qalacaq sizlə. Bir dəqiqə. Sizlə bir yerdə, biz bir yerdə. Gidib bu məsələyə araşdırıb, biz də aidiyyəti üzrə yuxarı orqanlara məlumat verəcək ki, bunun problemi budur, ne ibarət? Siz hansı qurumsunuz? Siz Nəsim rayon polisləri. Bax, prokurorun işini polis görə bilməz. Təbii, aydın məsələ. Bəli. Yəni, mən də sizə deyirəm ki, siz həmin lazımdırsa izahat yazarıq. Siz onu üzr istəyirəm. Siz üzr istəyirəm. Üzr istəyirəm. Orqanlara məsələnin həllini tapacaq. Üzr istəyirəm. Gücdən deyil, gücdən deyil. Buy danışaq. Buy danışaq. Sən köməyə çağır. Üzr istəyirəm. Sən də hara yaxınlaşmaq istəyirsən? Sənin dərdin nədir? Biz artıq məktubu yazmışıq. Surəti də cənab prezidentə göndərmişik. Ay sağ ol. İndi gəlmişik ki, məktubla bağlı araşdırma aparaq. Şey, ətrafda olan digər şəxslərə deyin gəlsin. Bəli, bəli, məktub kimə verildi? Məktub kimə verildi? Polis buna köməkli göstərə bilməz. Qurban sizə, mənim sizin nazirə də böyük hörmətim var. Xahiş edirəm, incitməyin məni. İncitməyin məni. Bax, mən bu adamlara 8 aydır deyirəm, məni incitməyin. Sizə də indidən deyirəm, incitməyin məni. İncitməyin, mənim sizdən işim yox. Bu şikayət müraciətinizlə bağlı. Müraciət 8 aydır, qurban sizə. 8 aydır baş prokuror mənlə görüşür. Özü də görür ki, qanunu bilirəm. Bax, bunu niyə belənçi eləyir? Niyə belənçi eləyir? Təkrar biz də bilmək ki, bu adam... Təkrarla deyil, qardaş, təhsil nazir, qardaş. Hörmətli əməkdaşlar, bax, yoldaşlar. Siz görürsünüz ki, Elm və Təhsil Naziri Azərbaycan Respublikasının şagirdlərin qəbul sistemini bağlayır. Bu qanunda var, qurban sizə. Siz niyə susursunuz? Niyə mən? Bax, düzəldək də bu vətəni düzəldək. Biz şikayət edək. Bəli, bura gəlməməliyəm. Mən gəlmişəm, axı sizlərə deyirəm. Mən təhsil nazirində dünən olmuşam. Bakı şəhər baş təhsil idarəsində olmuşam. İki uşağı indi yer dəyişmək edə bilmirəm. Biz sizə köməkli göstərəcəyik. Köməkli göstərmək, qardaş, qurban sizə, siz onlara köməkli göstərin, mənə yox, mən qanunu, qurban sizə, mən qanunu bilirəm, siz gedin, Elm və Təhsil Nazirinin özünə qanun öyrədin, başa düşünürüz. Biz heç kimə qanun öyrətməyik. Bax, bilmirəm, qurban sizə. Qanun qanunu orqanı çağırır, yerdən deyil, biz icra edirik. Bilmirəm. Sadəcə bir dənə gözləyim nədir, biz sizə köməkliyimiz üçün, biz müraciət edəcək rəhbərliyik, biz sizə köməkliyik göstərək. Amma burada deyəməliyiz, adı haqqa qalırsınız. Hara istəyirsiniz, gedirik. Bir də biz yenə gedirik. Gedirik də, mən yaxınlaşacağım indi ora. Yox, ora icazə verməyiz, biz yaxınlaşacaq. Mən onsuz da hər gün gələcəyəm, sən məni həbs eləyərsən. Yox, siz demirik, sizə həbs eləyərsən. O işdən çıxmasa, qurban sizə, mən ideal adamam, şeir yazanam, prezident də məni tanıyır. O işdən bu dəqiqə kənarlaşdırılmasa, mən hər gün bura yox, başqa yerə gedəcəyəm, mən sizə deyim. İndidən deyirəm ki, tutulsan bir ki, ideya budur. Sizə köməkləməsə yenə gələrsiniz bura, biz sizə köməkləməsə yenə gələrsiniz. Köməkləyi onsuz da eləyə bilmirsiniz, sizin səlahiyyətinizdə deyil. Gəl, zəhmət olmasa bizlə gedirik, gəl. Gedərik, qoy yaxınlaşın, bura gedirik. Yox, ora, biz sizə dedik, yaxın, bizə problem yaraq. Niyə problem yoxmuşuq? Ora səfirlik yoxdur. Sənin orada işi araşdıran deyil, Amerika səfirlik. Yox, mən sadəcə işi araşdırmıram, deyil mi? Sən düzgün yerə yaxınlaşmışsın. Bulaqasın, mən düzgün yerə yaxınlaşmışsın. Sən bizdən polislə rəsmə, sənin yönləndirəcək. Sizin vəzifəniz nədir, mən? Görmüşsən mənim vəzifəm. Polis, ne onun başa? Qosbatı xidmətinin komandiriyim. Komandir, biz bilirik ki, neyini edirik. Siz icazə verin, biz öz məktubumuzu deyək ki, harcayız, çatıb bura. Məktub yazmışsınız. Mən düzgün yerə gəlmişim. Səfirliyə ərizə vermişsiniz, yazmışsınız. Bəli, göndərmişik. Bu deyək göndərmişik. Səfirliyə. Bəli. Siz gəlin, əyləşin, əyləşin. Heç bir problem yox. Köməkliyə eləyəcək. Yaxşı qardaşlar. Çünki siz uşaqlansınız. Bəli, bəli. Mən sizə güc tətbiq eləmirəm, siz də mənə güc tətbiq eləmirəm. Burada deyirdim, burada videoda düşüb. Siz buranı rəhbər, bunları rəhbər.
Yok. Bu rehberi kimdi? Siz düzgün bakın. Ben şu fark yok diye kardeşim. Nazire kadar siz şikayet edebilirler. Tanıyırlar ama. Eyle hara yok. Ben gelip gelirim sizden. Sözümü deyirəm. Siz uşağı İtalya'ya getirmişsiniz. Yok, sizden şahsen. Yok yok. Yok, yalan danışın. Ne şimdi uşağı İtalya'ya videoda düşüb ha. Düşüb lan yaxşı. Xahiş olmuş. Zəhmət olmasa video canlı yayın. Yayın. Sağ olun. Gəl. Əlvi, Əlvi çək. Mən gəlirəm. Gəl. Əlvi çək qardaş. Mən özümə hörmət edən adamam. Əlvi çək. Çək. Onlar da bizim balamız narahat olmuyor. Kesin. Yok, ben narahat değilim. Kömeğini verecek. Hiç ben narahat değilim. Ben narahat değilim. Burada yerleşme var. Yerleşme. Yok, yok. Yok, yok. Qanunun şəklində. Bax sən qabaq. Narahat olma. Sizə köməkli göstəriləcək. Qapını bağlayın. Şəhətinizi araşdırın. Sən narahat olma. Sizə təşəkkür edirəm. Hörmətli insanlar, xahiş edirəm yayın. Haqsızlığa susmayın. Bir vətəndaş kimi tam öz mövqeyini bildirsin. Biz bir yerdə gərək xalqın hökumətin gücünü göstərmək üçün bir yerdə olmalıyıq. Nəinki dövlət, hökumətin də. Heç kəs qərəzli də deyil burada. Məmur ola bilər ki, elə hökumətə görə bunu edir. Sağ olun.